Qadın maşında doğuş edib. Hadisə Bakıda baş verib. Doğuş prosesi təcili tibbi yardım avtomobilində gerçəkləşib. Xəstəxanaya çatdırılmalı olan hamilə qadının vəziyyəti ağırlaşdığı üçün doğuş prosesi təcili tibbi yardım avtomobilində idarə olunub. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzinə 34 yaşlı qadının doğuş səbəbi ilə çağırışı daxil olub. Ünvana təcili tibbi yardım briqadası göndərilib və xəstəxanaya aparılarkən 37 həftəlik hamilə qadının doğuş prosesi başlayıb. Həkim briqadası tərəfindən operativ müdaxilə edilmə doğuş prosesi elə təcili tibbi yardım avtomobilində də həyata keçib. Təcili tibbi yardım briqadası tərəfindən zahı qadın və yeni doğulmuş oğlan uşağı ərazi üzrə ən yaxın ünvana Respublika Klinik Xəstəxanaya çatdırılıb. Hazırda ana və körpənin vəziyyəti stabildir.